eləyir təzinislə. Sizlərə can sağlığı arzulayaq. Bir cığal təzinislə sudatdan oxuyaq. Canınız sağlam olsun, dostların sağlığına inşallah. Dedin ibadet ehline ey saya düşerse, sahabet ehline bire beş düşer. Mən aşıqam ey beş düşer, beş bilene ey beş düşer, Şah Merdan tahtına ömür günlem beş düşer. Hey ilam içinden ey hemdine yetti, oxsan ismine aya beş düşer. Hey ilam içinden ey ismine yet, oxsan ismine aya beş düşer. Bu təzinis də mənim ustadım Urfan Əlinin, Əlquliyevin təzinisidir ki, Allah ustadımıza can sağlığı versin, sizlərə can sağlığı versin, sizlərlə bir yerdə. İbadət əhlinə sayə düşərsə, səxavət əhlinə birə beş düşər. Mən aşıqam beş düşər, beş bilənə beş düşər. Şah Mərdan taxtına ömür gündən beş düşər. Hər ilam içində həmdinə yeddi, oxsan isminə ayə beş düşər. Şükür haqqa vardım ey küfə camına, mehman oldum abi köpsər camına. Mən aşıqam camına, nizamına camına, üzü haqqa sərdə qıl xana nədir camına. Misqal zərrədə sabah camına, yarın on düşərsə yarı beş düşər. Şükür haqqa vardım küfə caminə, mehman oldum abi köfsər caminə. Mən aşıqam caminə, nizaminə caminə, üzü haqqa səcdə qıl xana nədir caminə. Misqal zərrədə savaf caminə, yarı on düşərsə yarı beş düşər. Etibar qardaşımız bir nüxəyi baş üstə. Bunu dedin əlin üçünə yarıb beydin ey birinci, cəmi hurufatdan ey nədi birinci. Mən aşıqam birinci, sədəfçirə birinci, nəbcədi sevram elə bir elimdi birinci. Sindən ey soruşanlar beşi birinci, cavabın layıqsə beşə beş düşər. Müzik
beşə beş düşər. Əli üçün əlif beydi birinci, cəmi hurufatda nədir birinci? Mən aşıqam birinci, sədəf içirə birinci, əbzədi sevram elə bir elimdir birinci. Sində soruşarlar beşi birinci. Cavabın layıqsə beşə beş düşər. Ustada can sağlığı, sizlərə can sağlığı əzizlərim. Allah hamımızın köməyində dursun inşallah.